Salam dostlar, mən Kamal Hüseyindir. Önümüzdeki təqribi 3 dəqiqə ərzində sizə bəlkə də həyatınızda heç vaxt eşitmədiyiniz məlumatlar verəcəm. Amma onu da deyim ki, bu məlumatlar həyatın heç bir anında sizin imdanınıza çatmayacaq. Başlayaq Hindistandan. İllər öncə Pakistan bayrağının ölkənin hər hansı bir hissəsində sərgilənməsini qadağan edən və buna cəhd edən şəxslərə ölüm hökmü oxunması istiqamətində bir qərar verilir. Gözünə döndüyün bir müsəlman da götürür inəyin üstünə Pakistan bayrağı çəkir, buraxır hinduların canına. Adamda beyin işləyir də, yəni indi hansı hindunun hünəri çatar ki, o inəyə bir çıtma vursun. Buna bənzər bir hadisə də Eurovision'da olmuşdu. 2018-ci ildə İsraildə keçirilən bir mahnı müsabiqəsində Fələstin bayrağı sərgilənmişdi. Deyə bilərsiniz ki, burada nə var qeyri-adi? Məsələ burasındadır ki, İsrail ilə Fələstin Azərbaycanla Ermənistan kimidir. Eurovision'da isə ümumiyyətlə siyasi şüarlar və ya mesajlar vermək qadağandır. Bunlar hamısı sözdə olan şeylər deyə hər ilə nazı bir iştirakçının timsalında LGBT təbliğat aparılır orada. Nə bilim valla. Keçi dalaq Çinə. Orada boğulan insanın həyatını xilas etmək, talihə müdaxilə etmək mənasına gəldiyi üçün qadağandır. Təsəvvür də bizdə olur da. Əjdər adında bir kişi yığır nəvələri başına gedir dənizə. Orada boğulur, ölür. Heç kim də onu xilas eləmir ki, həyatına xilas etməkdir. Də kişi də söyə-söyə gedir o tərəfə. Əjdər demişkən, ağacdan qan çıxdığını görmüsünüz. Nə əlaqəsi var deməyin. Deməli, əjdər adında bir ağac növü var. Ağacın gövdəsinə hər hansı bir zərbə dəydikdə ondan qırmızı maye ifraz olur. İndi o bir ağaclardan da su çıxır da iddia edək ki, onlar da ağlayır yəqin. Amma canlıdırlar da ola bilər ağlasın. Ağlamaq demişkən, timsah gözyaşları ifadəsini eşitmisiz yəqin. Bəs mənası nədir bilirsiniz? Timsahlar ovlarını yedikdən sonra sinuslarında qalan hava təzyiqi nəticəsində gözyaşı tökürlər. Bunun kədərlə heç bir əlaqəsi olmadığı üçün özünü bir şeyə üzülürmüş kimi göstərən, amma veclərinə də olmayan insanlar üçün timsah gözyaşları tökür ifadəsi işlədilir. Bir də fillərə bax da, bu canlılar yoldaşları öldükdən sonra onlar da kədərlərindən ölürlər. Uzanarlar, yemək yeməzlər, ağlaya-ağlaya ölərlər. Gəlin qorxulu bir hekayə ilə bitirək. Deməli, dünyada ən qısa qorxulu hekayə iki cümlədən ibarətdir. Hekayə belədir. Dünyada yaşayan ən sonuncu adam evdə təkcə oturub və bu an qapı döyülür. Tak, tak, tak. Qapınızın hər zaman xoş xəbərlər üçün döyülməsi diləyi ilə Kamal Hüseynli idi sizinlə.